Bəli, təəssüf ki, bugünkü xəbər buraxılışımıza da məhz bu başlıqla başladıq. Azərbaycan ordusunun mövqeləri atəşə tutulub. Düzü bir aparıcı olaraq belə xəbərlərə təqdim etmək mənim üçün çətindir. Bu xəbərlərə alan hər kəsi əminəm ki, bir sual düşündürür. Görəsən, post-münaqişə dövründə atəş səslərinin eşidilməsi nədən xəbər verir? Bax, bu suala əməkdaşlarımız cavab tapmağa çalışıb izləyək. Son vaxtlar Azərbaycan-Ermənistan sərhədində eşidilən silah səsləri bu dəfə Füzuli, Xocalı və Şuşa istiqamətindən gəldi. Rusiya sülh məramlarının müvəqqəti yerləşdirildiyi Azərbaycan ərazilərindən. Atəşi açanlar isə həmin ərazilərdə olan qanunsuz erməni dəstələridir. Belə olan halda bölgədə sülhün bərqərar olmasına nəzarət etmək məqsədi ilə yaradılan monitoring mərkəzinin üzərinə böyük məsuliyyət düşür. Konkret olaraq hansı tərəfin atəşkəsi pozduğu və hansı tərəfin təxribata əl atdığı sübut edilməlidir. Belə olduğu təqdirdə mən düşünürəm ki, həmin tərəf xəbərdarlığı olunaraq həmin atəşkəsi pozan teröristlər mütləq cəzalarını almalıdır. Əks təqdirdə Azərbaycanın tam səlahiyyəti və hüququ var ki, bu ərazilərdə antiterror əməliyyatı keçirilsin. Bəli, sülh məramlar bölgədə çəpər rolunu oynadıqlarını unutmamalıdır. Yox, əgər onlar kimlərinsə Azərbaycan ordusuna hücum etməsinə göz yumacaqlarsa, bu, Cənubi Qafqazda gərginliyə gətirib çıxaracaq və yeni hərbi əməliyyatların başlanmasını reallaşdıracaq. Biriləri Azərbaycanı öz təzyiq metodlarından istifadə edirlər və bu biriləri təkcə ermənilər deyil, çünki ermənilər maşadır və Ermənistan çox yaxşı bilir ki, indiki halda əgər müharibə başlayarsa, Ermənistan dövləti bütövlükdə dağılacaq, məhv ediləcəkdir. Ermənistan bu dəfə yol verdiyi o təxribatlara görə ən sərt şəkildə Azərbaycan tərəfindən cəzalandırılacaq. Yəni biz öz xəbərdarlığımızı eləmişik. Azərbaycan Müdafiə Nazirliyi, o cümlədən Azərbaycan Xarici İşlər Nazirliyi lazım olan xəbərdarlığı edib. Ona görə də nəticə çıxarılmayacağı təqdirdə, mən demirəm geniş miqyaslı hərbi əməliyyatlar olacaq, amma lokal xarakterli antiterror əməliyyatlarının keçirilməsi artıq, belə deyək də, yetişmək üzrədir. Hər halda Yerevanda oturanlar Azərbaycanın antiterror əməliyyatının təsir gücünə yaxşı bələddir. 2020-ci ilin noyabrında üçtərəfli atəşkəs bəyanatı imzalanandan sonra reallaşan antiterror əməliyyat nəticəsində onlarla erməni silahlısı saxlanılmışdı. Onlardan ötürü Ermənistan hökumətinin minnətçi düşmədiyi beynəlxalq təşkilat qalmamışdı.